Ölkəmizdə koronavirus pandemiyası ilə bağlı vəziyyətə də nəzər salaq, sevindirici haldır ki, ölkəmizdə son 2 gündə koronavirusa gündəlik yoluxma sayı 1000-dən aşağıdır. Son sutkada 885 yeni yoluxma faktı qeyd alınıb, 2114 nəfər müalicə olunaraq sağalıb, 22 nəfər koronavirusdan dünyasını dəyişib. Operativ qərargahdan verilən məlumata görə, indiyədək ölkəmizdə ümumilikdə 482286 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 455082 nəfər müalicə olunaraq sağalıb, 6498 nəfər vəfat edib. Aktiv xəstə sayı 20706 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9525, ötən müddət ərzində isə ümumilikdə 4839863 test aparılıb.